geleli kare yana. Hoppa! Gangsta. Hoppa gangsta. Gene dediler yüzünüze demey olmasın. Beni izleyenler bilir benim en çok sevdiğim sözümdür. Gene de deyirəm sizin stilinize, sizin imicinize, sizin tərzinize, sizin nefes yolunuza, sizin sesinize şəxsən mən elliyim. Çok sağ ol. Onu bir yere yığıb gene de deyirəm gene de ablayım. Allah sizi. Ben sadece gözünü istemiyorum. Gel bırakam, ben bir tane sizin kadınıza, bir tane söyleyeyim, ben öz payımı götürüm ki, ben olar size bir tane, sizin bağırlardır, sizin bu əsəfdir, nədir, o bilirsiniz nədir, sizin tək ol. Əziz ve hürmətli izleyicilerim, bayaqdan o kadar gülmüşəm, deyin nəyə gülmüşəm. Baxıram ki, səhifəmdə 105 nəfər izleyici qalıb. Ya bu mənim izleyicilerim hara qaçdı, getdi. Facı profillere gidiblər, hara gidiblər bilmirəm, kaçıblar, neye göre kaçıblar bilmirəm. Bir tane de yoldaş var, deyirəm, ay yoldaş, benim bu izleyicilerim kaçıbdır. Deyir, ay Maral xanım, niye kaçıb senin izleyicin? Deyirəm, ne bileyim, kaçıblar, deyir, bak gör niye kaçıblar. Bu da baktı, telefonu alıp bakır izleyicilere. Deyir, ay Maral xanım, izleyicilerin kaçmıyor bir, olub 105 min. Təzindən gülmüşük. Bir tane gedib bir dənə içi sok almışam ki, sizin şərəfinizdə içim özümə gəlim. Çox sağ olun, öpürəm sizləri, sağ olun. Maral xanımın səsi Prospevka ilə ikinci Axtavanın reisinə, misinə gəlir gücdən çatar. Çəkilim verir. Photoshoplar eləyiblər, yəni mən sizə bilmirəm ki, yəni. Google-u da eləyib, hara idi o Google-u? Google. Google-də. Mənim fanatım olan Londonda yaşayan Nərmin için oxuyuram bu mahnıyı. You're just wicked with you. Kendimi I love you. I've been a homie so much. You just kitty love you. Hand me eyes of you. I love you, baby. I love you, baby. Zelzele ne demek bana gelir? Zelzele yerin altında olan bəzi nələrsə var, onların birləşməsindən əmələ gəlir zəlzələ. Alejandro Domkameni Prendo Don't come, Alejandro. Prendo. Alejandro. Sağ ol, sağ ol, çok sağ ol.